aparıcı Vüsalə Əlizadə maraqlı etirafı ilə gündəmə gəlib. O, aparıcısı olduğu 7 canlı verilişində Azərbaycanlı aktyorların peşəkarlığından danışıb. Əlizadə mərhum xalq artisti Muxtarmanovun oynadığı rolları peşəkarcasına canlandırdığını deyib və onunla bağlı etiraf edib rolu elə canlandırır sanki tamaşaçı səni həyatda da o insan kimi görür. Biz uşaqlıqdan belə böyümüşük. Bizim dəyərli aktyorlarımız mənfi rolları o qədər peşəkarcasına ifa ediblər ki, mən illər sonra universitetdə oxuyanda dəyərli sənətkarımız Muxtar Maniyevi sevməyə başladım. Amma o mənfi obrazları elə canlandırmışdı ki, mənim içimdə ona qarşı nifrət var idi.